Salam, hər vaxtınız xeyir olsun əziz şagirdlərimiz. 6-cı sinif riyaziyyat dərsliyinin yeni nəşr olunmuş kitabı əsasında kiçik summativ qiymətləndirmə 5 riyaziyyat suallarının izahlarına baxırıq. İlk sualımız belədir ki, aşağıdakılardan hansı doğrudur deyir. Deməli, 3 natural ədədlər çoxluğuna daxildir, bu doğrudur. Digərləri isə yanlışdır. İkinci sualda bizə verir ki, ifadəsinin element sayını tapın. Boş çoxluğu ilə A-nın birləşməsi bizə verəcək A-nı. A ilə A-nın fərqi isə bizə verəcək yenidən boş çoxluğu və nəticə etibarilə element sayı 0-a bərabər olur. Şəkilə əsasən rənglənmiş hissə hansı variantda doğru göstərilib? Rənglənmiş hissə hər ikisinin ortaq hissəsi olduğuna görə kəsişmədir. Doğru variant C variantı olur. Çoxluqların birləşməsini tapın deyir. Diqqət edək, A çoxluğundakı element sayına 3 digərində də iştirak edir. Ona görə 3-ü götürmürük. 5 digərində iştirak edir deyə götürmürük. Digər bütün elementlər götürülməlidir. Yəni 1, 7, 2, 3, 4, 5, 6. Bu da bizə verəcək doğru variant B variantı. Sinifdə 3 nəfər heç bir idmanla məşğul olmur. 12 şagird futbolla, 8 şagird voleybolla, 3 şagird isə həm futbol, həm də voleybolla məşğul olur. Deməli, biz Venn diaqramını çəksək, biri futbolla məşğul olur, digəri isə voleybolla məşğul olur. Bizə verilən sayılar tərkibində 3 nəfər heç biri ilə məşğul olmur. Bunu kənarda yaza bilərik. Əlavə olaraq 3 şagird hər ikisi ilə məşğul olur. Bu kəsişmədə yazılacaq. 12 şagird futbol olduğuna görə 12-dən 3 çıxırıq. 9 sol tərəfdə. 8-dən 3 çıxsaq 5 sağ tərəfdə yazılacaq. Bizdən istədiyi nədir? Sinifdə cəmi neçə şagird var? Bunların hər birini toplamalıyıq. 9 üzərinə 3 gəri 12, üzərinə 5 17, üzərinə 3 gəri 20 şagird. Doğru cavabımız A variantı. 6-cı sualda çoxluqları üçün AB fərqi ilə BA fərqinin element sayılarının cəmini tapın deyir. Sualımızda nedir? A ilə B-nin fərqinə baxsaq, A-da olub B-də olmayanlar 7 B-də iştirak edir, 18 iştirak edir. Deməli, fərqlərində A ilə B-nin fərqi 2-yə bərabərdir. 2 elementi var, 3 və 12. Digərinə diqqət edək, B ilə A-nın fərqində isə B-də olan elementlər A-da da var, yəni B-A-nın ad çoxluğudur. Ona görə bunların fərqi boş çoxluğu verəcək və element sayı 0-dır. Cəmini tapdığımıza görə toplasaq, doğru cavabımız 2 alınır, B variantı. N natural ədədlər, Z tam ədədlər olarsa, aşağıdakılardan hansı doğrudur deyir. Z-dən N-i çıxsaq, boş çoxluq alınmır, bu yanlışdır. Naturaldan tam ədədləri çıxsaq, tam ədədlər alınır, bu yanlışdır. Kəsişməsi tam ədədləri deyil, natural ədədləri verir. Birləşməsi isə tam ədədləri verir, bu doğrudur. Doğru cavabımız D variantı olur. A-nın qiyməti 7, B-nin qiyməti 12, birləşmə 15 olarsa kəsişməni bizdən tələb edir. Kəsişməni tapmaq üçün birləşmədən, daha doğrusu cəmindən, yəni 7 ilə 12-nin cəmindən birləşmənin sayını 15-i çıxmaq lazımdır. 12 ilə 7-nin cəmi 19, 5 çıxsaq doğru cavabımız 4 edir. B variantı. A çoxluğu 3-ə bölünən 2 rəqəmli ədədlərdən, B çoxluğu 4-ə bölünən 2 rəqəmli ədədlərdən ibarətdir. A və B çoxluğunun kəsişməsi. Kəsişməsi deməli, elə ədədlər olmalı ki, həm 3-ə, həm də 4-ə bölünən 2 rəqəmli ədədlər olsun. Bu bizə verəcək 12, 24 və s. Ən böyük qiymət 96. 12, 24, 96-ya qədər olan bütün 12-ə bölünən ədədlərin sayı 8-ə bərabər olur. Çoxluğunun bütün ad çoxluqlarını yazın deyir. Ad çoxluqlarını yazmaq üçün bütün çoxluqların ad çoxluqlarından biri boş çoxluq. Digərini yazsaq 4-ü götürə bilərik. Növbəti 5-i götürə bilərik. Və digəri 4 ilə 5-i götürə bilərik ki, öz-özündə ad çoxluğu sayılır. Növbəti suala baxaq. 0, 1, 2, 3 rəqəmlərindən istifadə etməklə yazılan və 2-yə qalıqsız bölünən neçə 2 rəqəmli ədəd var. Həmin 2 rəqəmli ədədlərin sayını axtarır. Həmin ədədlərin özünü qeyd eləsək, deməli, 2-yə bölünməsi üçün sonu 0, 2 ilə bitər buradakı rəqəmlərdən. Əlavə olaraq, deməli, yaza bilərik. 10, sonra 12, bitdi. Sonra keçirik 20, 22, sonra deməli, 30, 32. Deməli, diqqət edək, rəqəmlərini istifadə etməklə yazılan və 2-yə qalıqsız bölünən neçə 2 rəqəmli ədəd var. Yazdığımız 10, 12, sonra 20, 22, 30, 32. Ümumi sayı 1, 2, 3, 4, 5, 6 ədəd olur.
Aşağıdakılardan hansı doğrudur? 2 rəqəmli sadə ədədlər natural ədədlər çoxluğunun alt çoxluğudur. 2 rəqəmli sadə ədədlər doğrudan da natural ədədlərin tərkibində iştirak edir, ona görə doğrudur, alt çoxluğu sayılır. 5-ə bölünən 2 rəqəmli natural ədədlər çoxluğu 5-ə bölünən 2 rəqəmli natural ədədlər çoxluğu sonsuzdur deyir. Xeyr, sonludur. Bu yanlışdır. Boş çoxluq yalnız A çoxluğunun alt çoxluğudur. Xeyr, bütün çoxluqların alt çoxluğudur. A çoxluğu B çoxluğunun alt çoxluğu olarsa, A B-nin alt çoxluğu olarsa, yəni belə düşünsək, A B-nin tərkibindədir. Bizə verir ki, B ilə A-nın fərqi, B ilə A-nın fərqi kənar hissələri ifadə edir. Bu da ki, boş çoxluq olmur. Bu səbəbdən D variantı da yanlışdır. Aşağıdakılardan hansı 5-ə bölünən ədədlər çoxluğunun alt çoxluğu olur? 5-ə bölünən ədədlər içərisində 5, 10, 15, 20 və s. götürə bilərik. Bunların içərisində 10-a bölünən ədədlərin hamısı iştirak etdiyinə görə doğru cavabımız A variantı olur. 14-cü sualda A çoxluğu bir rəqəmli tək ədədlərdən, bir rəqəmli tək ədədlər diqqət edək, 1, 3, 5, 7 və 9-dan ibarətdir. B çoxluğu isə 19-a qədər olan mürəkkəb ədədlərdən ibarətdir. Kəsişməsini tapın. Deməli, kəsişməsini axtarırıqsa, bunların hər ikisinin ortaq elementini axtarmalıyıq. Yəni, qısaca 1, 3, 5, 7, 9 ədədləri ilə 19-a qədər mürəkkəb ədədlərinin hər ikisinə aid olan, bunların içərisində 1 heç birinə aid deyil, nə sadə, nə mürəkkəb deyil. Bunu götürmürük. Sonra 3 sadədir, 5 sadədir, 7 də sadədir. Ona görə mürəkkəb ola biləcək tək ədəd 9 olur. Digərləri onsuz da 2 rəqəmdir, bu çoxluğunun tərkibində iştirak eləmir. Növbəti sualımıza qayıdırıq. Şəkildə verilənlər əsasən NAB fərqi, NBA fərqinin ifadəsinin qiymətini tapın. Yəni, cəmini hesablamalıyıq. A ilə B-nin fərqinin 2 ilə 3 olduğunu görürük. 2 ilə 3. Element sayı kiçik N hərfi bizə fərqin element sayını göstərir. Bu 2-yə bərabərdir. B ilə A-nın fərqi isə 7 və 5-dir. Bunların da element sayı 2-yə bərabərdir. Bunları toplasaq, doğru cavabımız 4-ə bərabər olur. Hər bir şeydə uğurlar deyirik. İnşallah növbəti izahlarımızda görüşənə qədər.